İlkinlə bağlı son durumlar nə yerdədir, Adil bəy? İlkinlə bağlı son durumlar, artıq telefon zəngimiz, əlaqəmiz var, şükürlər olsun. Düzdür, bundan çox yaxşı ola bilərdi, amma buna da şükür ki, ən azından zənglər kəndimizə, kəndlə valideynlərimizə əlaqə saxlayır. Bu da yenə ombudsmana təşəkkür edirik ki, onun sayəsində oldu. Amma görüşlə bağlı hələ məhdudiyyətlər qoyublar, görüş vermirlər bizə. Biz bundan bağlı müstəntiqlərə, prokurorluğa məktub yazmışıq. Dedilər ki, çünki prokurorluq icazə vermir. Prokurorluq dedi ki, yox, biz məktuba rəsmi cavab yazdıq ki, bizlə əlaqəsi yoxdur. Bu penitensiar xidmət özü sizə prosedur qaydalarına uyğun görüş verməlidir. İstintaqın gedişatından xəbəriniz varmı? Vəkilləriniz, səhv etmirəmsə, mütəmadi olaraq ilkinlə görüşür, danışır. Necədir vəziyyət? Bugün hal-hazırki durum budur ki, siz mətbuatdan da bunu yəqin siz sağ olun, daimi şüalandırılırsınız, haqqı deyirsiniz siz. Burada da ilkinin bugünkü vəziyyətlə bağlı odur ki, bugün heç bir ilkinin bu cinayətlə əlaqəsi olduğunu sübut edən heç bir fakt yoxdur. Baxmayaraq ki, istintaq orqanları daim vəkillərlə bizə çatdırırlar ki, bu ədalətdə aparılacaq, hər şey ədalətlə olacaq, amma biz orta bir ədalət görmürük hələ ki. Görmürük, çünki bugün ədalət olsaydı, ilkin həqiqətən də azadlıqda olardı. Sonuncu dəfə atanızdan biz müsahibə alanda, daha doğrusu özləri çəkib bizə bir kadr göndərmişdi və o orada belə bir ifadə işlətdi ki, bəs müstəntiq ilkinin psixoloji durumunun yerində olmamasından bağlı bir rəy yaratmaq istəyir və cinayəti onun belə deyək də, boynuna qoymaq istəyir. Bəli, atam belə bir çıxış eləmişdi, çünki bu rayonda bu məsələlərlə bağlı köklənmişlər o məsələyə ki, çünki bugün ilkinin azad olunması üçün belə deyim də, bir ürəkli bir istintaqçı yoxdur ki, çıxsın desin ki, ilkin günahkar deyil. Və düşünürlər ki, nə şəkildə biz bunu üzə çıxardaq ki, ilkini buraxmaq üçün və psixoloji durum da artıq belə qərara gəlib ki, biz tərəfindən düşünürük ki, bu addım atırlar ki, ilkin psixoloji durum vəziyyətini çıxarsınlar və ilkini bir kəlmə bir söz deməliyim mi? Deyil. Vəkillər 5 aydır ilkinlə əlaqə saxlayırlar. Onlarla hər ilkin yanına gedib gələndə biz əlaqə saxlayırlar. O vəkillər hələ deyir ki, biz bu günə kimi onda psixi durumunda heç bir problem görməmişik. Bunu deyir, orada işləyən müstəntiqlər də bilir. Sadəcə olaraq bunu deyil, onlar etiraf eləməyə çəkilirlər. Bilirsiniz mi, bu ilkinin həbs olunanlar bugünə qədər ortada ilkinin cinayətkar olmasını sübut edə biləcək heç bir dəlil sübut yoxdur. Və bunlar da hazırda istintaq orqanları özlərini çox pis vəziyyətə salıblar. Yəni, çıxılmaz vəziyyətə salıblar. Bunu nədə görürsünüz? Bunu onda görürük ki, ilk öncə bunlar belə kənd cəmiyyətinin də, kənddə olan bəzi adamlara da, bütün ictimaiyyətə də öz adlarından bəyan edirlər ki, ilkinin cinayətkar olmağına dair əllərində kifayət qədər sübut dəlil var. Biz elə düşünürük ki, biz əlbəttə ki, bunu tam dəqiq deyə bilməli, bunları özlərinə soruşsan, özləri daha dəqiq cavab verir. Amma biz öz belə deyək, mülahizəmizi deyə bilərik ki, əlbəttə ki, bu belə görsənir ki, bu cinayəti törədən şəxs və ya şəxslər adi insanlar deyil. Necə adi insanlar deyil? Arxalı mı deyək, çox imkanlı mı, nüfuzlu mu? Bunu görədən insanlar adi, sadə, kənd cəmiyyəti deyil. Əgər kənd cəmiyyətində ya əli, ya vəli kimsə biri törətmiş olsaydı, mütləq bu cinayətin üstünü açardılar və əsl cinayətkar ortaya çıxardılar. Bu mənim şəxsi fikrimdir. Bu mənim öz düşüncəm, ola bilsin səbəbdir. Amma eləyirlər, eləyərdilər. Amma eləmirlərsə, deməli bunun arxasında ya hansısa böyük qüvvə durur, hansısa böyük insanlar durur, bilmirik. Siz bu barədə müstəntiqlə danışmısınız mı? İş aparan müstəntiqlə ki, siz nəyə əsaslanıb ilkinə deyirsiniz ki, əqli dəngəsi yerində deyil? Adil bəy. Biz yox, biz şəxsən özümüz görüşmək üçün. Vəkilləriniz heç olmasa deyil. Vəkillərimizə bəli danışırlar. Yəni, bu bizim düşündüyümüz durum fakti olaraq budur ki, atamın da dediyi kimi. Bizi kənd cəmiyyətində da biz ilk dəfə bu, demək, 6 yanvarda hadisə baş verəndən sonra ilkini 6 yanvar günü aparmışdılar. 7-sində kənd cəmiyyətindən bir nəfər, kənddə kənd sakinlərindən bir nəfər bunun ilkinin psixoloji durumunun yerində olmadığını demişdi. Hansı kim ki, demişdi onu? Hicran xanım səhv eləmişdi. Kimdir Hicran xanım? Keçmiş bələdiyyənin sədri. Bizim kənddə keçmiş bələdiyyənin sədridir. Nəyə əsaslanaraq onu verir? O iş ondadır ki, bu sifarişlə olduğu dəqiqə bilinir. Çünki ilkin tutulan günün səhərsi günü çıxış edilədi ki, onu yaşlıdır, evlənmir, işləmir və psixi durumunda problem var. Çox maraqlıdır ki, bundan kim reportaj aldı?
Bak çox maraqlıdır. Kimi sifariş edirlər? Təbii ki, yuxarıların sifariş edirlər. Bildiyiniz görə həm vaxt kənddə olmayıb həm adam. Belə deyirlər ki, kənddə olmayıb həm adam. Demək ki, bu artıq bir bu bir cinayət təşkil olduğunun sübutu da ortaya qoyulur. Və bugünkü də bu şəkildə də qənaətə gəlməyimizin nəticəsi odur ki, bunların demək başdan planlı şəkildə belə gəlməyi, planlı şəkildə bu ortaya görsənir. Bunun da nəticə gəldiyimiz qərar budur. Bir də ki, ilkinin bu gün bu belə deyəndə ilkinin altısına bilirsiniz ki, aparıblar. Onuna qədər orada olmazın işgəncələrini veriblər, yatmağa qoymayıblar, ən ağır şəkildə işgəncələr veriblər. Ayın 10-da elan ediblər ki, ilkin cinayətkardır. Həmçində ayın 10-da rəsmiləşdiriblər. Bəli, xəbər çıxdı ki, ilkin cinayəti etiraf edib. Xanımın gözü qarşısında baş verən hadisəni biz sübut eləyə bilmirik ki, onlar bizə deyirlər ki, ilkin ayın 10-da tutulublar. Hətta kənddə bəzi şəxslərin ifadə alırlar. İfadə alanda da onların müxtəlif vasitələrlə fikirlərini yanıltmağa çalışırlar ki, onlar ifadəsində yazsınlar ki, ilkin ayın 10-da həbs olunur, altısında yox. Bu da aydın məsələdir, nə məqsəd daşıyır? Ona görə ki, ilkin 4 gün həbsi qeyri-qanunidir. Bu qeyri-qanuni olmağı da nə məqsəd daşıyır? Bu cinayəti etmədiyi halda, döyərək, zorla, nə bilim, insana yaraşmayan, bir vicdansızcasına işgəncə verərək ilkin boynuna qoysunlar. Bu məqsəd onu daşıyır. Altısında ilkin tutulanda ayın 10-una kimi. İlkinin qardaşı hər gün ilkinin yanında yemək aparıb, gedib, əlaqə saxlayıb. Hər dəfə də gedəndə polis rəisi deyib ki, biz araşdırmışıq, ilkinlik burada heç bir şey yoxdur, ilkini mütləq buraxacaq. Lakin general Rüstəm Subov, Qılıcov, Arzu Daşdəmirov oraya gedərkən, həmin gecə onların iştirakı ilə bu cinayət ilkinin boynuna zorla döyülərək qoyulub. Gecə yarı evə Gecə yarı ilkinin 9-dan 10-una keçən gizlə hansı ki, dözülməz işgəncələr, mən yeri gəlmişdən onu deyim, o işgəncələr ilkin özü etiraf edib ki, apellyasiya məhkəməsində deyib ki, işgəncələr, çox ağır işgəncələr hansı ki, bunu ictimaiyyət bir yenə təkrar edirəm ki, toka verilib, soyundurularaq soyuq sökülüb və başına, ən ağır işgəncələrdən biri, başına dəmir qazan kesilər, onun möhkəm döyülüb və bu şəkildə valideynlərlə təhdid olunaraq ki, əgər sən deməsən ki, bu cinayət sən eləmsən, bu şəkildə bu oyunlar bunu qoydurun, sənin valideynlərin də bu şəkildə gətirib bu cür əziyyət verəcək. Və bu şəkildə zorla 9-10-da keçən gecə onu bu oyuna qoymaqla bərabər həmin gecədə 9-10-da paralel şəkildə evimizə giriblər. Bu zorla aldığı ifadələri gəlib evə girərək hər hansı bir əşyamı deyənəsə dəlil tullasınlar və bunu təsdiqləsinlər. Çox şükürlər olsun ki, ancaq məsələ burasındadır ki, gecə yarı evinizə girməklə oradan bir şey çıxmadı axı. Bəzi qan izləri var. Halbuki mən o qan izlərini mən də görmüşdüm. Mən sizə deyim orasına toxunarıq. Burada onun da çıxmamasının səbəbi əmim oğlu polisdə işləyən, keçmiş polisdə işləyən Murad oğlu. Çünki Muradın özü açıq şəkildə telefon zənglərinə sübut eləyib ki, gecə evimizə giriblər. Səhər-səhər axıma demişdi onu. Və bu efirdə ictimaiyyət biləndən sonra əlbəttə ki, bu necə ola bilər ki, ayın 6-dan 10-una qədər 3 dəfə, 4 dəfə ev yoxlanır. Bütün həyət yoxlanır. Bütün bir yox və bir 10-a yaxın, 15-ə yaxın polis və istintaksılar tərəfindən yoxlanır. Heç bir sübut, heç bir payın tapılmır. Və hətta dəfələrlə deyirlər ki, ilkinə və yaxud əmin dediyi kimi, və Arzu da qardaşıma deyirlər ki, buraxılacaq heç bir ilkin cinayətkar deyil. Və bu deyilir. Deyiləndən sonra və ilkin buraxılacağını söz verirlər, heç bir sübut tapılmır. Ondan sonra da ayın 10-da ilkin cinayətkar olduğunu elan edirlər. Ekspertizanın nəticələrində heç bir nəticə nəvinə aid olmayıb. Mən elə bu ekspertizanın nəticələrinə toxunmaq istəyirəm. Bildiyim qədər elə siz ekspertizanın rəyi ilə razılaşmamışsınız və həmin rəyi Gürcüstana və Rusiyaya göndərmişsiniz müxtəlif ekspertlərlə dəqiqləşdirmək üçün. Nə deyib həmin ekspertlər sizə? Bilirsiniz xanım, bu ekspert nəticəsi belədir. Biz ekspertin rəyi ilə tanış olanda gördük ki, oradan həddən artıq uyğunsuzluq var. Nə kimi uyğunsuzluq var? Bax, oraya qoyulan sualların, oraya hansı ki ekspertə qoyulmuşdur ki, bu suallara ekspert cavab verməlidir. O sualların 90%-nə ekspert cavab vermir. Bütün cavab verdiyi tam mücərrəd. Azərbaycandakı ekspertlər. Məsəl üçün, nələrə cavab verir? Məsəl üçün, meyit həmən meyitdir mi? Yəni, nərminin meyitdir. Nərminin meyitdir mi? İkinci, bu qətl nə vaxt baş verir? Məsələn, orada tapılandan neçə gün əvvəl bu qətl baş verir? Çünki onu görən adamlar deyir ki, meyiti tapanda orada çürümə var imiş meyitdə. Başa düşdün mü? Dördüncü, meyit nə vaxt yandırılır? Bütün cəmiyyət deyir ki, meyit yandırılanda heç bir iyi olmur.
Bu bir. İkinci də ki, ekspert deyir ki, deyib ki, biz buna təcavüz olduğunu müəyyən edə bilmirik. Ancaq ilkin olaraq dedilər ki, ilkin təcavüz faktı var. Bəli, birinci gün polislər də hamısı dedi ki, qıza ölən gününə kimi təcavüz olur. Bu ekspertin elə saxtakarlığı buradandır. Nətər oldu ki, hansı devirdə biz yaşayırıq ki, bu qıza təcavüz olsun, bu bilinməsin. Nətər ola bilər ki, bu qız hamilə olsun, misal üçün deyirəm, hamilə olsun, onu müəyyən eləyə bilməsin. Nətər ola bilər ki, bu qızın daxil orqanları yerindədir, yerində deyil. Bu birisi gülməli, bu ekspertin saxta olduğunu deyilmək göstərir. Onda belə çıxır ki, mən əslində o rəyi görməmişəm, tam olaraq nə yazılıb bilmirəm. Mətbuatda çıxanı qədərini deyə bilərim ki, mətbuatda çıxdı ki, ilkin rəydəki qıza təcavüz olunubdur, başından aldığı daş, kütahiyyətlə, daşla aldığı zərbədən dünyasını dəyişibdir. Bu çıxdı mətbuatda. Sonradan ancaq biz ilkinin atasıyla etdiyimiz müsahibədən sonra bəzi nüanslar çıxdı ortaya. İlkinin fiziki durumundan bağlı. O müsahibədən sonra ekspertizanın rəyi dəyişdirildi və qıza təcavüz faktını təsdiq edən heç nə olmadı. Bilirsiniz, onlar da bicli yerləyiblər. Rəyi elə veriblər ki, deyiblər ki, biz bunu müəyyən eləyə bilmirik. Qız təsəvvür eləyin ki, ilkinin çıxışının əlaqədəli, ilkin dediyi kimi. Əgər o saat 7-də qızı düşürüb aşağıya, başına daşla vurub, öldürüb, aparıb, yandırsa, o meydan uzaq başı 10-15 dəqiqə yanır. 10-15 dəqiqə yanan meyitdə ona təcavüz olduğunu müəyyən eləmək mümkün deyildi mi? Okay. Əlbəttə ki, mümkün idi. Bu ekspert burada saxtakarlıq edib. Ona görə də biz məcburiyyət qarşısında qaldıq. Xarici dövlətlərlə ekspertlərlə əlaqə yaratdıq, onlarla müqavilə bağladıq və burada ekspert vaxtı tutulmuş aqları bir də ki, ekspertin nəticəsini tərcümə elədib, həmin dövlətlərə göndərdik. Nəticə nə oldu? Nəticə oldu ki, onlar qəti dedilər ki, bu rəy saxtadır. Nəyə əsaslanaraq onu dedilər? Onlar buradakı o rəyi tutanda ona aqlar tərtib olunur. O aqların nəticəsindən bu tutulan tərtib olunan rəy bir-birini demir. O mütəxəssislər bu ekspertin rəyinə tanış olanda, onlar hətta Rusiyada olan mütəxəssis bizə dedi ki, əgər bu Rusiyada baş versəkdir, həmin eksperti qolları kəsirəm Rusiyada. Mənə maraqlı sizin o Rusiyadakı, Gürcistandakı ekspertləriniz nə dedi? O dedi ki, yəni bu olanın fikri oldu ki, bu ekspert rəyləri ümumiyyətlə bu cinayətin necə baş verməsi haqqında heç bir dəlil sübut ortaya qoydu. Yəni mücərrəd cavablarla özlərini bir təhlil sübutdan çıxardı. Ekspertin çıxartdığı nəticəni elə biləcəyindir. Deyir ki, o təkcə başına kütü alətlə yox, kəsici alətlə də vurulur o qızın başına. Rusiyadakı ekspertiniz, kəsici alətlə o qızın başına olur. Biz vəsadət vermişik, vəkillərimiz vəsadət verib ki, bütün bu suallara aydınlıq gətirilməsi üçün mütləq meyit qazılı çıxarmalıdır. Orada başqa bir variant da var. Bu da nədən ibarətdir? Gecə qızın qəbrinin üstü götürməmişdən bir gün əvvəl skor maşın gəlib, gecə saat 12-1 arayardan. Qəbristanlığa girməyib, deməli, bizim qəbristanlıq hasarı alınıb. Hasarın çöl tərəfində həmin Nərminin qəbiri bərabərində dayanıb. Orada bir neçə adam düşüb qəbirə tərəf gəliblər. Yaxşı. Məqsəd nəymiş gecə vaxtı qəbristanlığa gəlmək? Bilirsiniz, bu çox maraqlıdır. Bizə də çox maraqlı gəlir. Məqsəd nədir ki, təbii ki, o elə bir adamlar gəlməyib. Çox kimi ki, bu hüquq mühafizə orqanının işçiləri olur. Nəyə görə gəliblər, oraya nə eləyiblər? Bu çox şübhəlidir. Meyit qazılı çıxmalıdır, kompleks ekspert təyin olunmalıdır, həmin ekspertdə müstəntiqlər də iştirak eləməlidir, vəkillər də iştirak eləməlidir, ekspertlər, bir də sərbəst ekspertlər. Biz və oraya qoyulan, onlar oraya qoyulan sualların hamısına cavab verməlidir o ekspertlər. Gecə yarı bir təzil yardım maşını nəyə gəlir ki oraya? Sizə kim deyib bu məlumatı? Kəndin cəhaməti. Görən adamlar var. Təsəvvür elə bir nəfər adam, həmin skorun arxasından gedib, intihası oraya girəndən sonra deyir, mən özüm qorxdum ki, bura məni görsə, məni öldürə bilərlər hətta. Ona deyir, qayıtdım. Amma bu olan fakt. Və ekspert, həmən ekspertlər də təzə təyin, əgər meyit çıxmalıdır, yoxlanmalıdır və qoyulan suallara cavab verməlidir. Meyit nərminin meyididir. Nə vaxt öldürülüb, yandırılıb, bəvvəlcə yandırılıb. Siz, mən belə görürəm ki, israrla deyirsiniz ki, yandırılmış meyit Nərminin meyidi deyil, elə mi? Baxın, burada bir məsələ var. Bizə maraqlı tərəflər olur ki, ilkin bu cinayəti törətməyib. Biz məcburiyyətdən, biz bunu sübut eləmək üçün artıq faktlar da, sübutlar da orada qoyulur ki, ilkin bu cinayəti törətməyib. Artıq biz məcbur olub. Amma ortada bir cinayət var. Var, cinayət var. Bir vətəndaş kimi.
İlkin tutmuyorlar, qeyri-ilkin tutmuyorlar. Vətəndaş kimi bir də biz haqqı demək istəyirik ki, əgər bizə maraqlı, burada 3 tane, özür istəyirəm, burada 3 tane cinayət baş verir. Birincisi, Nərmin balamız qətlə yetirilib, ağır şəkildə. Bu qız hamımızın qızımızdır. Çünki qız, evlatlar seçimi qoya bilmirlər hansı aləyətdə olsun. Hamımızın qızı var, hamımızın qızı ola bilər. Yeri gəlirken deyin, həqiqətən də bu qıza hamı kimi biz də çox yanırıq. Çünki bu, ürək ağrısını deyilən bir faciədir. İkinci bir cinayət, bu cinayəti törədən qatillər gizlədilir. Bu bir ikinci cinayət. Üçüncü cinayət isə bu cinayətlə heç bir əlaqəsi olmayan bir vicdanlı insanı şərlənərək, ağır işgəncələr verərək şərlənərək tutub həbs etmək istəyirlər. Bax, burada üç dənə böyük cinayət var. Bizə də maraqlı tərəf odur ki, artıq bu üçü də bir vətəndaş kimi, yenə deyirəm, bir ikinin qardaşı qohumlar kimi deyil, bir vətəndaş kimi bu cinayətin müstəhsilsin olduğu kimi çıxsın özə. Həmçinin bizim canımız, ciyərimiz, qardaşımız da orada əziyyət çəkir. Biz sübutlarla, faktlarla ortaya qoyulur ki, bugünkü durum, istintaqın gedişatı, ortaya qoyur ki, ilkinin heç bir bu cinayətlə əlaqəsi yoxdur. Və biz bunu ortaya qoymaqla, dəyətlər tarih dediyi kimi biz xırda bir 6-sından 10-una qədər olan məsələni ictimaiyyət bilir, hamı bilir, etlər, dəfələr, heç qızın öz nənəsi belə onu səsləndirmişdi, belə yer gəlmişdi. Onu biz bugün sübutlarla ortaya çıxarda bilmirik. Bilmirik deyərkən biz İnşallah bu tez özü üstadlar. Qəbul etmək istəmirlər və görün arxa tərəflər nə qədər üstü bağlanan bu məsələlərdə üstü bağlanan hadisələr var. Biz ona görə məcburiyyətdən artıq kənd camiatının dedikləri, hadisə vaxtı orada olan camiatının dediklərinə istinadən düşünürük ki, meydin yanında iyi gəlməməyi, meydin ölçüləri, hərə bir bütün kənd camiatı onun hamısını deyir. Və biz həmçinin özü üçün ekspertizə belə də biz onu, bu bütün bilirsiniz də bu artıq qararlardan onun şəkillər, videolar paylaşılıb. Biz ekspertlə bunları məsləhətləşdik, ekspertlə bunların hamısını göndərmişik, ölçü məsələlərini də artıq göndərmişik. Bu ölçü məsələlərini yəqin ki, yaxın günlərdə açıqlayacaq biz bunu. Meydin ölçüsü. Ölçüləri ölçüsünü göndərmişik ki, bu... Yəni biz məcbur, biz, yəni bu bizim işimiz deyil. Amma biz ortaya köməkçi kimi bir ortaya bir şey qoymaq istəyirik ki, içini sübut eləyə bilirlər ki, cinayətkar. Akif bəy, mən bir söz soruşum, elə mənə kənddəki insanlardan biri çatdırdı ki, qətildən sonra kəndin polis rəisi Şərfi çağıraraq ərazidə qazıntı işləri aparmasını istəyib. Bəli. Bunu... Olubmu belə bir bəli. Şey? Bəli. Bunu, necə olub bu hadisə? Əmin, bunu mənim ortancıl əmim Hüseyin əmim evdə olarkən ona qızın atası Şərifi yaxınlaşıb, ondan lapatka istəyib, yava istəyib belə bir şey ki, verin mənə. Əmim də soruşub ki, bunu nə inirsən sən? O da deyib ki, rəis mənə deyir ki, orada qazıntı qazaq, ətrafları qazaq görək, bir nəsə dəlil sübut tapa bilirmi cinayətin izinə dair? Ancaq bu, adi kənd vətəndaşının səlahiyyətində olmayan bir şeydir axı. Ümumiyyətlə, etməməlidir. Ümumiyyətlə, bu, biz də belə bir düşünürük ki, bu artıq istintaq orqanlarıdır. Bəli. Polisin də deyil hətta. Bunu istintaq orqanları artıq bu əməliyyatdan sonra araşdırmaq olur. Bu fakt özü çox şey ortaya qoyur. Bəli, ortaya qoyur. Burada məsələ nədir? Oranın ətrafları qazılıb. Qazılıb, papakinlə qazılıb, alt üst olub. Bu özü də düşünürəm də burada artıq o deməkdir ki, bu cinayətin izini axtarmaq mı olub məqsəd, itirmək mi olub məqsəd? Ayın 7-ci bu meyit götürülməsi olub. Ayın 7-ci götürülən dərhal sorulub. Dərhal sonra. Pasırlarından sonra. Orada bir qrup Bakı şəhərindən bir qrup istinaqçılar gedirlər. İstinaqçılar gedir. Aydın məsələdir, gözlə görəcək, biləcək nəsə varsa. Bunu, hətta 6-cı, bildiyimizə görə 6-cı o hadisə baş verən sonra 7-ci gündüz götürülür də. Gündüz 11-12 vaxtlar götürülür. Orada hər bir dəlil sübut nə varsa orada götürülüb istintaqlar tərəfindən. Burada sonradan onun qazmaqda məqsəd nə olub? Yəqin ki, hər hansı bir təlaş, hər hansı bir düşüncəsi olub. Burada düşünürük ki, cinayətin izini axtarmaq deyil, itirmək. İtirmək olub məqsəd. Bəlkə də indi biz bilmirik dəqiq, amma biz mütəxəssis deyil olsa əzələ. Amma biz belə deyək də, hər hansından küçüklarda görmüşük ki, hansısa bir cinayət baş verən ərazi çox ciddi şəkildə qorunur, bariyer alınır, ərazi qorunur ki, kimsə ora gəlib müdaxilə eləməsin ki, sonradan orada hətta bir, belə deyək, təbaşı ilə o ölünün uzandığı vəziyyətin şəklini çəkilir. Heç kim oraya müdaxilə eləməsin. Bizim üçün də təəccüblüdür. Amma bəlkə də onlar bilsin, müstəntiqlər araşdırsınlar, bəlkə də bu vacib bir məsələdir, o mütləq qazılmalı. O da olar. Ümumiyyətlə, meyid olunca... Qazılsa belə, qazılması labid olsa belə, bunu şərh etməməliydi. Bəli. Və bunun göstərişini Şirzad verməməliydi. Verməməliydi, bəli. Dönən üzrəsən, burada bir məsələni mən yenə vurgulamaq istəyirəm ki, mən adi buradan yanaşım sizə. Apellyasiya məhkəməsində, orada məhkəmədən, vəkillər burada ilk görüş olub orada, məhkəmədə ilkinin bədənində olan ağır işgəncələri göstərib. Mən nə üçün deyirəm ki, biz artıq bunları biz sübut eləməkdə
bilirsiniz, bizim gücümüz yoxdur. Məhkəmənin video görüntüsü var mı? Olmalıdır. Bizdə yoxdur. Gəlin, indi biz yoxdur. Onu... Yəni çəkildiyini bilirsinizmi məhkəmənin? Yox, bilmirik, bilmirik. Qapalı məhkəmə olur, bilmirik. Binanın möhtəşəmliyi heç nə həll edilmir. Yox, biz onu bilmirik. Onu bilmirik. Mən nə demək istəyirəm? Mənim özüm getmək istəyirəm ki, bizim bugün biz ilkinin cinayətkar olduğuna dair heç bir dəlil sübutun olmadığını, onu azadlığa buraxmadıqlarını, vaxtilə bir məruzu ediblər, bir cəsarətli bir məmur ortaya çıxıb deyə bilmir ki, ola bilər də, indi əmr edib ki, səhv eləmişik, bu cinayətkar deyil, burada bir vicdan məsələsi var da, bu cinayətkar deyil. Bunları biz orta fakt ekspresiyon nəticələri orta, ilkin cinayətkar olduğuna dair sübutlar yoxdur. Həmçinin mən nəyə getmək istəyirəm mövzunu, apellyasiya məhkəməsində ilkinin açıq şəkildə göstərdiyi o işgəncələri məhkəmə, bütün iştirakçı, hakim qarşı hamı görüb və məhkəmənin qərarına düşüb ki, vəkillər vəsadət verir, video çəkilişlə bağlı, məhkəmə qərarında vurub, video çəkilişlə bağlı ilkin ekspertiza olunsun. Bunu deməlidirlər. Eləyərdilər, deyərdilər, ilkin yalan danışır, ilkində işgəncə yoxdur, yalancıdır. Və demək, bu onu görün, onu göstərir ki, ilkinə doğrudan da olmağın işgəncələrini verilərək zorla onun boynuna qoyulub və məhkəmə də yeni apellyasiya məhkəməsində, hətta aradan 15 gün keçməsinə baxmayaraq o vəsadət yenə təmin olmadı, o rədd olundu vəkillər tərəfindən verilmiş vəsadət ki, artıq bu özü onu sübut edir ki, ilkin bu ağır işgəncələr dözmək, bu insan həddən deyil, insan candır bu. Hı. Bu həmçinin dediyim kimi valideynlərlə təhdid olunmuş bir insan. Rayonda baş verən hadisələr istər-istəməz gəlib bizə çatır. Orada hansı hadisələr baş verir? Və gəlin də çatır. Nə gəlib çatır? Məsələn, ilki, səhvələmsə, ayın yanvarın 10-u ya 11-i məhkəməsi olur. 11-i məhkəməsi olur. 11-i olur. İlkin o məhkəməyə gedəndə, o elə bir vəziyyətlə gedir ki, ayaqsa dura bilmir. Ayaqsa dura vəziyyətində olmuyor. Yəni, bunu hakim görmürmü ki, bu insan, bu vəziyyətdə gələn insan, deməli, buna çox ciddi şəkildə işgəncə olunub ki, bu ayaqsa dura bilmir. Buna göz yumara, bunun haqqında həbs qəti imkan tədbir seçmək, özü bir böyük qanun pozuntusudur. Yəni, hətta ilkin oradan rayonuna, Bakıya yola salanda, orada bizim polislərin içərisində də vicdanlı insanlar çoxdur. Orada elə polislər olub göz yaşını saxlaya bilmir ki, belə də günahçı insan bu vəziyyətə salıblar. Bakıya sağ çıxacaq, yoxsa çıxmayacaq. Bunu istintak işçiləri də bilir, kənddə camaat da bilir, hər kəs bilir ki, kənddə bəzi şübhəli şəxslər var, əsl şübhəli şəxslər var ki, o şəxsləri sözün əsr mənasında istintaka cəlb edəsələr, cinayətin izinə düşmək çox asan olur. Amma biz də maraqlıdır ki, həmin şəxsləri niyə cəlb edəmirlər? Hətta cəlb eləmək bir yana, onu elə ciddi şəkildə qoruyurlar ki, elə bil ki, bu atom bombasıdır, nəmlindədir, elə şəkildə qoruyurlar ki, əlbəttə ki, atom bombası. Əlbəttə ki, atom bombası. Amma o insanı, o insanları, hansı ki biz demirik, iddia etmirik ki, o insanlar birbaşa bu cinayəti öz marafiyələri üçün yerinə yetirir. Onlar hansısa bir iştirakçılardır. Amma o iştirakçılar belə istintaka cəlb olunsa, araşdırma aparsa, bu saatdə maşallah, texnologiya o qədər inkişaf edir, heç də yox. Onun bir dənə telefon araşdırma danışıqlarını, qız yanan günü və yaxud itən günü, bu müddət ərzində həmin şəxslərin telefon danışıqlarını açıq şəkildə ortaya qoysalar, mən elə hesab edirəm, mən düşünürəm, bəlkə mən yanlış edirəm, ola bilər. Amma mən düşünürəm ki, cinayətin izinə... Mən belə görürəm ki, sizin ağlınızda artıq bəlli bir şəxslər var. Tək bizim yox. İstintaka aparan şəxsləri bilirlər ki, mən elə düşünürəm ki, o cinayəti kim görə edir? Məsələn, bir digər tərəf də var. Qızın nənəsi vaxt ilə bilirsiniz ki, xanımın adı nə idi, nənəsinin adı? Minayə xanım. Bu məsələdə qızı o böyüdü, o əziyyət çəkir. Bəli, çox istirarla da deyirdi ki, qatil ilkin deyil. Bəli, ilkin deyil. Bəli. Baxın, o insan hadisənin içində, ən çox olan içində oldu. Çünki qızının nəvəsinin bir evlad kimi, əsl evlad kimi. Və daim olaraq bu söhbət tək ilkindən getmir. O həm bir vicdan olaraq ilkində düşünürdü ki, bir haqsız insan tutulmasını, həmçinin qızının nəvəsinin qatilin üzrə çıxmasını istəyirdi. Amma buna rağmen bir müddətdən sonra bunun səsində çıxdıqdan sonra, bir müddətdən sonra bildiyimiz məlumat oldu ki, polis rəisi başda olmaqla bir iki nəfər gecələr onun evinə prokuror da gedib. Bəli, prokuror da gedib, gecələr evinə gedib. Tovuz rayon prokuror. Bəli, Tovuz rayon prokuror bir də rəis. Ona hansı təcrüblər olundusa, o qanın nə, bilmirik, nə ilə təzqiq olundu, bildiyiniz ki, bu təzqiqlər dəhşət çoxdur və təzqiq olunursa, o artıq qadın sunmağa məcbur oldu. Elə bu təzqiqlərin bir də deyək də, bizim özümüzün bu hadisə baş verəndə, kənddə bir çox ictimai kanallardan bizi geyib çəkmişdilər, bazım danışmışdı, onların heç birini ifrə verməyə qoymadılar, heç birini.
Hətta bir kanal var idi, onu YouTube-a qoydur, sizdən əvvəl gəlmişdir. Bir dəqiqədən sonra sildi. Bir dəqiqədən sonra sildirməyə məcbur edilmişdilər. Yəni bunu qoymurlar. Qoymurlar, təzyiqlər idi bunların hamısı. Qoymurlar ki, biz bu haqsızlığa... Nərminin ailəsinə müsahibələr gedirdi, sizdən müsahibələr getmirdi, eləmi? Dövlət televiziyalarında sizin ailəsinə. Yox, onlardan da getmirdi. Onlardan da getmirdi. Baxın, yəni... Yox, niyə ki, mən elə ictimaiyyədə, Xəzərdə... Ola bilsin, mən onların müsahibələrinə baxmışam, veriblər. Onlara da təzyiq olur, onların ailəsinə də təzyiq olur. Onlara təzyiq olur ki, siz susun, görəcəksiniz, bizim əlimizə bax, belə-belə sübutlar var, iki günə bu sübut eləyəcək, bunu ilkin eləyibdir. Üstündən 5 ay keçirdi. Baxın, təzyiq belə deyim. Onların ailəsi də demək ki, yəni nəyi nəzərdə tutur? Yəni siz, biz deyirik ki, ilkindir, deməli ilkin olacaq. Siz razılaşın ki, ilkindir. Bir insanın evladı qətlə yetirilərsə, onun fəryadı böyük olur. Bugün mənim atamı görürsünüz də nə cürlərdə, atam hələ yaşlı adamdır, gör, özümüz biz nəsil olaraq nə cürlər çəkirik biz. Allah göstərməsin bu ağır faciət dediyim kimi. Yəni bunun bir valideyn kimi tələb olunmalıdır ki, qatil üzə çıxarılsın, sübut göstərilsin. Mən bilirsiniz, o tərəf də zərərçə, ən böyük zərər çəkmiş tərəf o tərəfdir. Təbii. Ağır tərəfdir. Amma mən düşünürəm ki, onlar necə çəkir. Çünki nə üçün bunlar tələb eləməlidirlər ki, qatil üzə çıxsın, sübutlar göstərsin, nəyə dedik ki, bunlar deyil də kişilə çıxaracaq, hanı o kişilə, hanı üstündən 5 ay keçib, hanı qatilin bu cinayət törətdiyi yerinə bayda ayrı sübutlar, hanı? Üzə çıxsın, tələb olsun. Nə üçün bunlar... Dediniz ki, üstündən 5 ay keçib, indi kəndlə əlaqələriniz var, hər halda gedirsiniz, gəlirsiniz, atanız, ananız oradadır. Şərif gillə, Nərminin ailəsi gillə hər hansı bir kontaktınız, danışığınız, ünsiyyətiniz olubmu? Kənd ağsaqqalları falan gedib görüşübmü? Onların ağsaqqallarla tanışmaq üçün bir yaxın adam var, kənd adam var idi ki, ismarış göndərdilər görüşmək üçün, bir görüşüb, ümumi bir müzakirə məsələni danışmaq istəyirlər. Çünki hər iki tərəf yanlı tərəfdir, hər iki tərəf əziyyət çəkən çəkici tərəflərdir. Amma buna rağmən ağsaqqallardan, onların ağsaqqalları bu işdən boyun qaçırdı. Yəni bu təşkilatçılığı, belə deyim də, bir mənalı şəkildə eləməkdən boyun qaçırdı ki, mən bu təşkilatçılığı eləmək istəmirəm. Və sonra necə olursa, polis rəis tərəfindən həmin şəxs ki, var ki, gedib o ağsaqqalları görüşdürmək istəyən şəxsi aparılır şöbəyə, ona çox... Şirzad mı aparılır? Bəli, şirzad. Ağır şəkildə ona hədə qorxu gəlir ki, sən kimsən ki, ara barışdan olursan, adam barışdan olursan. Bu nə özə deməkdir? Burada biz, belə deyim də, orqan işçiləri əsasi qorumalıdır, düşünürəm, düzdür. Maraqlı olmalıdır, əsasi qorumalıdır, maraqlı olmalıdır, əsasi qorumalıdır. Bu, tam tərsində. Burada da özü sübut göstərir ki, nəyə görə tərəflərin danışığa getməsindən narazıdır, nəyə görə? Bizi də maraqlı tərəf, nəyə görə narazıdır axı? Biz tərəfindəkilərə verdiyimiz bəzi faktları istintaqın gedişatında zərərsizləşdirirlər. Dəfələrlə bu şahid olduq və bugün də bizim... Nələri məsəl üçün? Məsəl üçün, eşitdiyimiz məlumata görə polis rəisi Nərminin atasına zəng eləyib, bunu kənddə bütün bir neçə insanlar bilir, fakt bu, zəng eləyib. Qızın bu hadisə 6 yanvardan qabaq, 2 gün qabaq zəng eləyib, Nərmin nərindən tanıyarsan sualını verir. Belə bir sual verir. Orada da başlanırsa onun qırmızı kurtkası, ayaqqabısı, bir də ki, qabaq dişlərinin olmadığı deyilib. Bu belə bir mövzu kənddə konkret yayılır da, hadisə günü də 6 yanvar günü bunu gəlib bizim evdə də deyiblər, kənd sakinləri bir çoxlar gəlib deyiblər ki, belə bir şey var, indi bazı intizad deyil. Bazı şəxsən özü də gəlib danışıb, onların valideynindən. Belə bir şey olduğunu özləri də başlanmasında etiraf ediblər. Bir dediyim kimi, bu şahidlərdir, kənd camiatı da var burada. Düz təəssüflər, bunu çox təzyiq edirlər camiatlara. Bugün artıq müəyyən bir qaynaşma var, artıq müəyyən bir sözün həqiqətini demək üçün insanlar çox yığılır, artıq aktivləşiblər. Və bu mövzu gizlədir. Biz bunu dedik, araşdırma gedəcək, bunun üstə araşdırma aparmalıydı. Burada necə araşdırma olur, düşünün. Bildiyimiz məlumata görə, gedib şərifdən bu izahat alınıb. Polis rəis tərəfindən buna deyilən bir izahat alınıb. Amma yanğından sonra, belə bir məntiq çıxır ortaya. Yanğından sonra bunu almağa ehtiyac var mı? Yəni polis rəisi deyib ki, şərifdən belə bir ifadə alıb ki, qızın atasından ki, bu söz deyilir. Amma bu söz neyit tapıldıqdan sonra, cəsəd tapıldıqdan sonra... Altısından sonra deyilir. Yaxşı, altısından sonra bunun deməyin mənası var mı? Zaten neyit ortada, göz ortada. Baxılıb deyəcəkdir, bu diyadır. Bu sualı bir deyəcəkdir, bu sualın yəni qırmızı kurtka, əhqabısı
bunun qabaq çıxarı olmağını. Yeri gəlmişəm, deyim siz üzr istəyirəm, Murada da zəng olandı. Bəli, elə onu xatırlatmaq istəyirəm ki, Muraddan soruşulub ki, qızın əlində bəli, qırmızı qutqa var mı? Həmən zəngdə soruşulub ki, əlində qırmızı qutqası, əlində ketası var mı? Bunlar hamısı üstə düşən faktlardır. Faktlardır ki... Bəsə maraqlı nüansı ondan ibarət ki, indi təxminləriniz belədir ki, meyit iki dəfə yandırılıb. İki dəfə yandırılmış meyitin üzərində ayaqqabı, qırmızı qutqa necə qalır? Çox maraqlı. Çox maraqlı. Biz demirik iki dəfə yandırılıb, biz deyirik araşdırılsın. Araşdırılsın. Lab iki dəfə deyil, bir dəfə yandırılsın. Hər halda... Amma bu qutqa öz də ki, yüz üstə bu şəkildə... Sintetik materialın... Ya... Videoda paylaşılıb o, videonu paylaşılıb. YouTube-da var. Bu qırmızı hissəsi elə açıq şəkildə, parlaq şəkildə görsəniz ki, hər yer yanıb, parlaq şəkildə qırmızı qutqa palası olaraq görsənir. Bu bizim şübhə məqamı necə görsənir? Əslində baxanda bu mümkündür. Yəni, belə deyək, biz belə insan kimi fikirləşirik ki, bu mümkündür. Amma bunun üçün müəyyən tədbirlər görmək lazımdır ki, ya həmin o qutqanın müəyyən bir hissəsi, hansı ki, yanmaq istəməyən bir hissəsini yanğına davamlı bir materialla bağlansın, yandırılsın, ondan sonra açılsın. Sübut olsun ki, əlində qırmızı qutqası. Bu sual, ola bilər, yəni bu ehtimal. Bu sual. Bu dəlil sübut ki, əvvəldən bu söhbət olub, şərhimət asan deyil. Bunu bütün kənd camiatını demək olar ki, hamısı, bir çoxu. Bizi kənd camiatı şəxsin öz dəfələrlə bunu gəlib bizim evimizdəki ailə üzvlərimizə deyiblər, belə bir şey var, belə bir şey olub. Hətta bildiyimə görə Şərifin yaxın adamlarına da bunu deyiblər, camiatın içində ki, belə bir söz olmuşdu. Hətta bacımın özünü də ona yaxınlaşıb deyir ki, mən deyəndə orada deyiblər ki, doğrudan bu, məsələn, belə bir şey oldu. Orada biz axşam bu söhbət olub, axşam olub. Onlara işarə edirlər. Doğrudan da bu bir şübhəli məqam, özləri təsvir edib şübhəli məqam olduğunu. Bu gün nəyisə Şərifgil. Şərifgil. Bu gün isə təsvir olsun nəyisə, nəyə görəsə bilmirəm, susurlar. Mənim eşitdiyimə görə kətdi Şərifgilə evmi tikirlər, yoxsa damı tikirlər, nəsə tikirlər onlara? Məlumatınız var mı? Kimsə tikir? Yox, məlumatımız var ki, çoxlu şəkildə elə o vaxtdan yardımlar edirlər. Çox ciddi yardımlar olur. Kim edir bu yardımı? Dövlət mi edir? Kim edir? Dövlət edir? Yardım dövlətin burada dövlətimizi gəlin belə deyim də. Onda çox kim güzel yardım edir? Biz aydın vətəndaşlar mı? Kim? Yox, polis işçiləri tərəfindən. Polis işçiləri Şərifgilə yardım edir. Maddi yardım. Bəli. Məqsəd nədir? Məqsədini bilə bilmirik də. Yəqin ki, məqsəd odur ki, onlar susunlar da. Meyit birinci sual ola bilər. Niyə gəlib ora meyit tullanıb bizim həyətə? Tam olaraq da sizin həyət deyil də, belə deyil. Bizim həyətin, yəni fərq o. İki həyətin mənim məhəlləm. O yer, o yer. O yer mənim məhəlləmdir. Bəli, həmin o meyit tullanan yer mənim məhəlləmdir. Bizim evlə də onun arası 25-30 metrdir. Sual oluna bilər ki, niyə bu meyit məhz yatıb bura tullanıb? Onu yenə də istiqamət verəndə. Bax, Aysa, çox gözəl sual verir. Meyit sizin məhəllənizə tullanılıb. Məntiqlə onda sizin oğlunuz həbs olunmalı idi. Amma sizin oğlunuz deyil də ilk kez tullanılıb. Yox, nəfər var. O da mənim oğlumdur. Yox, təbii. Ona sözüm yoxdur da. Sadəcə olaraq nəyə görə məhz hədəf ilkinə çevirildi? Çünki indi deyim, bunu mən başlayalım. İlkinin yaşlıdır. Evlənməyib. Heç arada işləmir. İlkinin bir xüsusiyyəti var. Məsəl üçün, cavanlar gedir çayxanada, damını oynur, nərdə oynur, gəzir, onunla bunu. İlkin o xüsusiyyəti yoxdur. İlkin çox insanlarla sakit təbiətdə adamdır. Asosial insanıydı. Hə, deməli, bunu buraya qəsdən tutulurlar. Yaşlıdır, evlənməyib, işləmir, psixi problemi var. Ancaq onu buna necə görə hesablaya bilərdilər ki, baxın, ona görə də ona hadisənin birinci ilkinin görməsini hesablaya bilməzlər axı. Yox, əgər ilkin görməsə də bu hadisəni çox güman ki, ilkinə raşut aparılıb. Özü də buna kənddə istiqamət verənlər olub. Baxın, deyirsən, Murad. Onlara istiqamət verənlər olub ki, bunu ilkinin boynuna qoyacaq, əmsil oğlu polisdir. Sən siz inanırsınız, Şirzad Əsgərov bizə nə zulmlar verib. İlki, Murad Süleymanov niyə işdən çıxdı? Şirzad onu bax, boğaza yığdı. Şirzad deyildi, sən gedib kətdə təbliğat aparmalısan ki, bu cinayəti ilkin eləyib. Valideynlərinə deməlisən ki, çıxın Bakıya gedin, burada qalmayın. Siz inanırsınız mı, mənim 3 evdə heç kim qalmayın demək olar ki. Təzqiqlər nə göstərdi? Murad, sizə təzqiq göstərdi ki, Murad da hədə qorxu dəfələrinə gəlir. Murad öz dəfələrinə sizin çıxışa... Murad burada deyir də ki, əgər sən gedib təbliğ aparmasan ki, bunu əmin oğlu eləyib, sən də bununla qoşacaq, sən də basacaq. Bax, bu nə deməkdir? Mən də Daxili İşlər Nazirliyinə bir teleqrama vurdum, ərizə yazdım, xahiş edirəm onu işdən azad edin. Və töhmət nə sizin oğlunuz işdən azad edə bilər? Çox gülməli bir hadisədir. Köhnə tarixə. Aradan yarım ay keçəndən sonra onun işdən çıxması haqqında bizə zad gəldi. Gəldi ki, işdə buraxdığı ciddi nöqsanlara görə vəzifəsini azad edir. Yeni prokurordan gözləntiləriniz var mı? Çox, əlbəttək, çox.
Biz onun haqqında məlumatlar almışıq. Belə ki, yəni, o bir, onun da valideyninə bir zəhmət keçməli olub. Və onun indiyə kimi fəaliyyəti haqqında bizə çox ümid verici sözlər deyilib. Həmçinin son hadisələr də onu göstərir ki, doğrudan da bir ədalətli, bir vicdanlı insan kimi bu da bu işin ədalətli asılmasında yerin prokurorumuz maraqlıdır.